Rusiya-Ukrayna müharibəsində yenə qarşılıqlı hava və raket hücumları var. Rusiyanın 3 regionu üzərində gecə saatlarında Ukraynaya məxsus 6 pilotsuz uçuş aparatı vurulub. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Xəsarət alanlar və dağıntılar barədə məlumat yoxdur. Rusiya ordusu isə Ukraynanın Poltava regionuna raket zərbəsi endirib. Partlayış nəticəsində bir neçə ev qismən dağılıb, 9 nəfər xəsarət alıb.